Milli musiqi aləti tara, cazı gətirmək, caza tarı aparmaq özü bir cəsarət tələb edirdi. Bugün cazda tar, tarda cazı səsləndirə bildiksə, əvvəlcədən mən bilirdim ki, bu bir mənalı qarşılanmayacaq. Vələ də oldu. İfa elədiyim zaman çox rahat oluram və başqa bir dünyaya gedirəm və düşünmürəm ki, kimsə məni dinləyir hal-hazırda. Çünki ən birinci dinləyicim özüməm. Alqışların səsini eşitməkdəyəm sanki. Təşəkkür edirəm bu gözəl ifa üçün və minnətdaram dəvətimi qəbul edib studiyamıza təşrif buyurduğunuz üçün. Bəhzü bəyə təşəkkür edirəm ilk növbədə dəvətiniz üçün. Mən həmişə onu düşünürəm ki, ifa elədiyim, yəni sözlə, musiqilə sözümü deyəndən sonra nitqim çox aciz olur danışmağa. Ona görə bir vaxt lazım olur mənə ki, mən özümə gəlim. Doğrudan da mən başqa bir dünyada oluram. Saat ifa elədiyim bədaətən ürəyimin sözləri idi. Fikrimdə, xəyallarımda olan sözləri hətta musiqi ilə çalışıram, çatdırım dinləyicilərimə. Ona görə ondan sonra söz aciz olur, yəni məndə. Bugün amma o qədər gözəl abuhava var burada, Bəhruz bəy. Və əslində bu abuhavanı həm də siz yaratdınız. Çox sağ olun. Sizin fikrinizin, xəyalınızın, ürəyinizin səsi, tar yaratdı. Ziyalı bir ailədə dünyaya göz açmışsınız, musiqiçilərin ətrafında və tara könül bağlamısınız. Mənim üçün çox maraqlıdır ki, niyə məhz tar və niyə məhz bu qədər fərqlənmək arzusu? Siz çox gözəl bir muğam ifaçısı da ola bilərdiniz. Milli mahnılarımızı dünyada təbliğ edən tar ifaçısı kimi də şöhrət qazana bilərdiniz. Amma qəlbinizə, köksünüzə sıxdığınız və uzun illərdir dostluq elədiyiniz tarla tamam başqa bir dünyaya səyahət etdiniz. Cazı özünüzə yaxın bildiniz, həm də milli kökdən də
ayrılmadınız. Neydi bu fərqlənmək arzusunun mayasında dayanan duyğu? Ümumiyyətlə, uşaqlıqdan mən çalışmışam nəsə eləyəndə fərqliyim. Fərqli yanaşma məndə uşaqlıqdan olub. Bilmirəm, bəlkə də mühit də mənə elə gəlir. Çox böyük təsir edir insanın tam puxtələşməyi üçün, formalaşması üçün. Əvvəl əlbəttə ki, mən də həmən o tarın ilk addımları olaraq bütün tar alətinə yələnənlər kimi mən də tarı 1 və 2 və həmən o yol ilə, yəni tarın düz tutmaq məsələləri nə qədər vaxt lazım olur ki? Yəni onunla dil tapmaq o qədər də asan məsələ deyil. Bəli, bəli. Yəni başqa alətlərdə başqa dayanacaq var. Amma tar belədir ki, sinədə saxlayırsan. Ona görə çox çətindir və mən həmən o yolu gəldim. 92-ci ildə Filarmoniyada çıxışım oldu. Bülbülən Orta Ses İxtisas Musiqi Məktəbində öz yaşıtlarım üzrə birinci yeri layiq görüldüm. Və Respublika müsabiqəsi idi. Filarmoniyada çıxış elədim yekun konsertdə. Məni düşünməyə vadar elədi o çıxış. Çünki mən düşündüm ki, bəli, bunu elədim və bunu mənə qədər də eləyiblər. Bundan sonra hansı addım atacağım mən və çox düşündüm. Yəni, çox düşündüm və çox axtarışlarda oldum və ümumiyyətlə mən düşünürəm ki, insan həmişə axtarışlarda olmalıdır, həmişə özünə tənqidi yanaşmalıdır. Bugünə qədər hər ifa zamanı çalışsam gözəl olsun və ifadan da sonra mən düşünürəm ki, məncə bu cür olsaydı gözəl olardı, bu cür olsaydı daha yaxşı olardı. Mən ifa elədiyim zaman mən o ifaları yazmıram. Amma bu an sizin üçün ifa elədim, mən bilmirdim nə ifa eləyəcəm və sadəcə ürəyimin sözlərin bəzi muğamlardan keçid alaraq, yəni o etno cazı yəni çalışdım, tarda sizə çatdırım. Düşünürəm ki, siz özünüzü daha rahat və daha yaxşı ifadə etmək üçün həm də bu yolu seçdiniz. Sanki çərçivələr biraz sizlik deyil. Axı, cazın özü çərçivəsizliyi, azadlığı sevir. Əslində, bu azadlığın içində də bir çərçivə var, bir ölçü var, bir ahəngdarlıq var. Amma yenə də və milli musiqi aləti tara cazı gətirmək, caza tarı aparmaq özü bir cəsarət tələb edirdi. Qınaqlar da oldu, dediyiniz kimi, fərqli yanaşanlar da mütləq şəkildə var idi. Münasibətlər çoxluğunda özünüzə necə bir rahatlıq tapa bildiniz? Yəni, bu cəsarəti toplamaq, bu işi görmək də hünər tələb edirdi. Amma həm də bu hünərin içində bir inam olmalı idi. Mən düz və doğru yoldayam inamı. Ümumiyyətlə, muğam və caz. Əslində, bir-birinə zidd olan bəli, zidd janrlar, amma hər ikisi intellektual. İntellektualdır, sənətdir və ikisində də bədaiyyətən ifa var. Biri madal bədaiyyətən ifadır muğamımız, onda da hansısa inkişaf yolu var, məsələn, hissələr gedir. Hər hissədən sonra, ya hansısa başqa hissələrdən sonra qayıdış olur mayəyə, yəni tonikaya. Hansısa bir hissədə sən istədiyin improvizələri eləyə bilərsən, bədaiyyət infaları eləyə bilərsən və yenə də sonra qayıdırsan. Düzdür, muğamımız çox qəlizdir, caz kimi. Çünki ona görə də onun dinləyiciləri ümumiyyətlə orta nəsildən sonra olur. Görürsən ki, məsələn, 40 yaşından sonra başlayırlar muğama qulaq asmağa, muğamı daha dərindən dərk eləməyə. Caz da hələ. Amma cazda, caz bədaiyyətən ifasında bir harmonik səni çərçivə gözləyir. Yəni, ölçü var. Bəli. Muğamda, məsələn, 4-də 4 ölçü olursa, çox sınıq ölçülər olmur. Amma cazda çox fərqli ölçülər, çox çətin ölçülər, məsələn, 9-da 8, 7-də 8, məsələn, 4-də 4-ün özü o qədər yəni, sınıq ifa olunur ki, düşünəndə, sayanda görürsən ki, məsələn, bilmirsən ki, bu hansı ölçüdə gedir.
bugün cazda tar, tarda cazı səsləndirə biliriksə, əvvəlcədən mən bilirdim ki, bu bir mənalı qarşılamayacaq. Belə də oldu. İndiyə qədər də, yəni, əlbəttə ki, eyni bir adam, zövqlər müxtəlifdir. Eyni janrı, eyni bir insanı hamı sevə bilməz. Hamı onun ifasını, onun danışığını qəbul edə bilməz, sevə bilməz. Əlbəttə ki, oldu bugünə qədər də bəlkə də yəni, var və ona görə də gözəldir. Özümü, rahatçılığımı elə ifalarımda tapıram. Yəni, mən ifa elədiyim zaman çox rahat oluram və başqa bir dünyaya gedirəm və düşünmürəm ki, kimsə məni dinləyir hal-hazırda. Çünki ən birinci dinləyicim özümə. Və özümü dinləyirəm və bilirəm ki, özümə əsl qiyməti verəcəm. Və çox vaxtda o qiymət aşağı qiymət olur. Düşüncəmə görə, alternativ bir janr kimi də yanaşmaq olar sizin yaratdıqlarınıza. Yəni, məhz tarda caz improvizələri etmək, üstəgəl həm də muğamı bura əlavə etmək. Yəni, sizdə iki istiqamət inkişaf edir. Bir etnocaz, bir də məhz tar improvizələri, tar ahəngini caza, cazı tara gətirmək. Fərqlənmək gözəl hissdir, duyğudur, amma yaxşı mənada fərqlənmək həm də uğurdur. Düşünmürsünüz ki, bu fərqliliyin mayasında biraz da egonuz dayanırdı. Çünki sizə qədər də tarifaçıları çox idi, sizdən sonra da bu sənətə gələnlər olacaqdı. Amma siz fərqlənmək və yadda qalmaq istəyiniz, yəni egonuz həm də bugünkü uğurunuza gətirib çıxardı sizi. Fərqlənmək məndə hələ uşaqlıqdan olub. Yəni mən hansı iş girişmişəmsə, çalışmışam o işdə fərqlənim. Mənim yəni çox uşaqlarda olub. Amma məndə o, elə bil ki, yaradıcılığıma böyük təsir eləyib. Məsələn, kimsə bugünkü gündə neyisə yaxşı eləyəndə düşünmürəm ki, o onu eləməsin. Mən düşünürəm ki, mən ondan yaxşı eləyim. Və yaxud mən özümlə rəqabət apararam, belə deyək. Mən bugün ifa edirəmsə neyisə, mən istəyirəm sabah onu daha fərqli ifa eləyim, daha gözəl ifa eləyim. Tələbəli illərindən bir-birimizlə tarifaçıları, bütün ifaçılar, musiqiçilərinə, konservatoriyada, ondan qabaq məktəb, Bülbül adına Orta Səs Musiqi Məktəbində rəqabət olub və o tam yəni çalışmışam həmişə saf rəqabət olsun. İfaçının ilk mərhələ gəlir ki, zövq olmalıdır. Hər bir insanın, tək ifaçının yox, hətta danışan insanın, məsələn, geyim, yəni hər şey zövqlə bağlıdır da və musiqi də zövqlə bağlıdır. Bugün bizim cavanların formalaşması üçün biz çalışmalıyıq onların zövqlərini ilk növbədə formalaşdıraq. Və neyisə onlara tərbiyə eləyiriksə, ilk növbədə özümüz tərbiyəli olaq. Özümüz onu gözəl eləyək ki, yəni, o gör-götür dünyası deyirlər. Sən necəsənsə, o hələ olacaq sənin övladın, səni dinləyənlər. İndi biz artıq tək övlada yox, bizi çox adam dinləyir. Ona görə də biz çalışmalıyıq onların zövqlərini oxşayaq deyirləri, yox, zövqlərini oxşamayaq. Onların zövqlərini deyişək. Yəni, bilsinlər ki, yəni, gözəl musiqi belə olur. Düşünürsünüz ki, qadağa olunmalıdır bəzi musiqilərə qarşı? Bəli, əlbəttə olmalıdır. Yəni, ümumiyyətlə, televizor çox yəni, pis və yaxşı tərəfdən onu ölçmək olar da. Yəni, o həm tez bir müddətdə hansısa zövqləri dəyişə bilər. Yəni, eyni bir, məsələn, musiqi, hansısa bir bayağı musiqi gedə bilər efirdə. Məsələn, o, hətta mənim də beynimdə yəni, virus kimi düşə bilər. Düzdür, mən onu haradasa başa düşürəm ki, o virusdur, amma çoxları onu bilmirlər və onları istər-istəməz değişir olan zövqləri. Amma bəzən qadağa da marağı artırır axı daha çox. Yəni ki, qadağa qoyulur, insan ona biraz daha çox maraq göstərir sanki.
Arslan, sizə qadağa qoyulub heç, yəni uşaqlıqda? Mən bilirəm ki, sizin uşaqlığınız digərlərindən biraz fərqlənib. Yaşlarınız futbol oynayanda, gəzməyə gedəndə siz daha çox musiqiyə vaxt ayırmışsınız, məşqlər etmişsiniz. Yəni bugünkü uğurlarınızın arxasında həm də illərin əziyyəti dayanır və biraz da egoistlik etməyə də sanki haqqınız var. Axı siz bu əziyyətlə, bu məsuliyyətlə gəlmişsiniz, bu yolu keçmişsiniz. Bəs uşaqlığınız necə keçib? Yəni mənim belə bir sualım var. Qonaqlarıma ünvanlayıram, sizin uşaqlığınızın son gecəsi nə vaxta təsadüf edib? Yəni, nə zaman böyüdüyünüzü hiss etdiniz? Yoxsa elə özünüzü dərk edəndən, anlayandan, gözünüzü açandan bu hiss sizdə hakim kəsilib? Ümumiyyətlə, bizim evdə bilirsiniz ki, qardaşlar, yəni hamımız musiqi ilə məşğul olmuşuq. Babamız Mirzə Ələsgər Növrəz, öz dövrünün sayılıb seçilən şairlərindən olub. 18-ci əsrin sonlarında, 19-cu əsrin əvvəlində yaşayıb yaradıb. Məclisi Üns, Məclisi Fəramışan məclislərində fəal iştirakçı olub və ona Xurşudbağ, Natəvan, Mil Mövsüm, Nəbbab ilə bir yerdə ona Növrəz təxəllüsü veriblər, yəni yeni getmə. Və o Növrəz də bizim soyadımız, bu saat onu daşıyırıq, Növrəzli və atamın da adı Növrəzdir, həmən o adı daşıyır. Və buradan gəlir yəni hər şey. Uşaqlıqdan mənim günlərim olub ki, məsələn, böyük qardaşım Şahin ilə, Nurlan, biz musiqiçilər, sonra Tərlan əlbəttə ki, şairliyi ilə məşğul olurdu. Bir otaqda olub ki, oturmuşuq, saatlarla məşğul olmuşuq, saatlarla. Yəni, o qədər məşğul olmuşuq ki, hətta yeməyə dəvət eləyəndə biz demişik, yox, anam, biz davam eləməliyik. Özünüzü çərçivədə hiss etmirdiniz. Axı, uşaq idiniz. Məsələn, pəncərədən baxarkən orada uşaqların daha firavan, azad, bəxtəvər oynadıqlarını, zaman keçirdiklərini görürdünüz. Yox, mən sıxılmırdınız, onu... yoxsa bu da sizin üçün bir əyləncə idi, heç o barədə düşünmürdünüz? Bu Əli İbn Sinadan bir məsəl çəkeyim. Bir nəfər axtarır onu, soruşurlar ki, biz uşaqları çağırır, futbol oynayırlar. Deyir ki, biz oğlum, bilmirsiniz haradadır da bu, istəyir onu görməyi. Bu deyir, eşid mənəm, bilmənəm. Çox yaxşı. Gedir, axır tapır, gəlir qarşısına, gör, oturub həmən uşaq. Deyir, biz, yaxşı biz bu nə məsələdir, o nə məsələdir, deyir, o mənim uşaqlıq dövrümdür, yəni o uşaqlıq dövrü geri keçsin. Biz deyir, axı mən sizdən soruşdum, siz mənə dedim, mən dedim, eşit mənəm, bilmənəm, belə cavab. İndi yəni, sözümü ora getirim ki, mən uşaqlıq dövrünü keçirmişəm əlbəttə ki, yəni uşaqlıq dövrü olmalıdır mütləq. Hər dövrün öz gözəlliyi var və o öz gözəlliyi keçməlisən. Çünki insan o saf, təmiz, sağlam olmaq üçün, sağlam ruhda böyümək üçün, mənə gəlir, hər dövrün yəni uşağı çox sıxmaq olmaz. Bugün yəni üzüstürən bizim də uşaqlar var və onları mən xoşlamıram ki, məsələn, ancaq otur dərs öyrən, ancaq növbəmdə. Yox, hər dövrün öz məşqi var, öz saatı var. Düzdür, mən məsələn 14 saat oturub tar ifa eləmişəm, tarla məşğul olmuşam 14 saatlarını. Yəni bugün məsələn mən konsert deyirlər, 2 gündən sonra konsertdə ifa eləməlisən. Mən beynimdə düşünürəm ki, nə ifa eləyəcəm. Yəni oturub məşğul olmuram, çünki zaten 14 saat o mənim hələ bir bünövrəm kimidir. Amma adam var ki, o məktəbi keçməyib. Ona görə onun üçün çox çətin olur. Nələrsə məsələn əldə eləmək, nələrsə məsələn geri otursun 10 saat məşğul olsun bugün. Amma bugün mənim üçün ona görə çox asandır. Çünki mən vaxtı ilə çox əziyyət çəkmişəm. Aslan, dövrlərdən danışırsınız. İndi hansı dövrdəsiniz? Yeniyetmə dövrünü keçmişəm. Gənclik dövründə keçmişəm. Saat 41 yaşım var. Və yenə də axtarış dövründəyəm. Mən deyərdim. Yəni, o vaxt ki, mən tapacağım, yəni belə deyək də, onda mənə gəlir, mənim yaradıcılığım dayanacaq. İnkişafım dayanacaq. Və bugün mən axtaram, bugün ona görə də öz ifamı bəyənmirəm və sevinirəm ki, bəyənmirəm. Çünki deməli, mən inkişaf edirəm və mən yenə də yeni nələrsə axtarmaq istəyirəm, tapmaq istəyirəm. Ona görə mənə gəlir ki, hələ
yaradıcı dövründəyəm. Sizin həyatınıza boylananda əslində xoşbəxt bir insan portreti canlanır. Çünki sevdiyiniz işlə məşğulsuz, könül bağladığınız musiqi aləmindəsiz, fəaliyyətiniz, uğurlarınız. Amma mütləq şəkildə bəzi anlar var ki, o sizin yaddaşınızda çox dərin izlər qoyub gedib və formalaşmağınızda da əhəmiyyətli rol oynayıb. Ən çox nəyə peşman olmuşsunuz məsələn? Peşman? Çox nəyə peşman olmuşam. Mən ümumiyyətlə çox şeyə peşman oluram. Yəni, doğrudan olur ki, danışıram, olur ki, hansısa ifa elədiyim zaman ya da sonra, yəni dediyim kimi, peşman oluram ki, o sözü gereği, məsələn, deməyəydim. Onu, məsələn, başqa cür deyə bilərdim. Məsələn, bu ifanı, yəni ifa söz məndə, yəni, elə bil ki, vəhdət təşkil edir də. Peşman olmaq yaxşı şeydir, amma o xırda səhvlərdir əlbəttə ki. Yəni, böyük səhvlər eləmək olmaz, çünki biz hələ yol gəlmişik ki, biz artıq mümkün deyil. İlişib qalmaq da var da bəzən o peşmanlığa. Yəni, onun o arasından çıxa bilməmək qorxusu da var əslində. Var idi məndə seçim qarşısında qalmışdım ki, mən caza keçim, yoxsa keçməyim. Belə bir, məsələn, deyim də 99-cu illərdə. Məktəbi bitirdiyim ilə konservatora daxil olurdum. Yəni, muğam, klasika ifa edirdim, yəni, yaxşı dağılınırdı. Amma qalmışdım ki, mən neyinim? Tarı davam eləməliyəm ümumiyyətlə? Tarda klasika, caz ifa eləməliyəm mi? Yoxsa mən, o nəsə var, məni çağırır, mən ora getməliyəm mi? Və o, biraz çətin idi mənim üçün seçim eləmək. Amma bugün, məsələn, seçdim və o peşman deyiləm. Mən belə başa düşürəm ki, siz peşman olmaqdan qorxmursunuz. Yox. Səhv etməkdən qorx. Yox, yox. Səhv etmək o demək deyil ki, sən uduzdun. Yox. Səhv etmək odur ki, sən yaşayırsan, sən yaradırsan. Bəs nədən qorxursun? Nədən qorxuram? Mən deyərdim, ağıllı insan qorxmalıdır. Yəni, çox şeydən qorxmalıyıq biz. Məsələn, hər attığımızı atanda düşünüb atmalıyıq. Məsələn, uşaqları böyüdürük, uşaqlara yəni, çalışmalıyıq, düz yol göstərək. Bunlar hamısı, yəni, mən deyərdim, qorxunla bağlı bir şeydir. Valideynlər, Allah canlarını sağ eləsin, yaşlıdırlar, həyatdır. Yəni, o çox qorxu var həyatda. O qorxun özü həyatdır. Yəni, qəbul etmək lazımdır. Bəli, qəbul etmək lazımdır. Çünki onsuz da hər şey olacağa varır. Bəli. Düşünürsünüz ki, alın yancımızı yaşayırıq. Biz yaşayırıq, məncə sonra alın yazısı yazılır. Mənə gəl, bizdə bir seçim var. Biz özümüz öz yazımızı yazırıq. Bəli, məncə hər insanın özünü asıq yoxsa, məncə başqa cür ola bilməzdir. Bəs o yazdığınızı heç pozduğunuz olub, ya da pozmaq istədiyiniz? Yox, əgər poza bilərəmsə hansısa səhvimi, əlbəttə, məsələn, qaralama yazılar olub ki, çox vaxt pozmuşuq. Həyatda da olubsa, pozmuşam və yaxud poza bilmədiyimə də peşman olmuşam ki, poza bilsədim nə xoş mənəm. Halbuki peşman olmaqdan da qorxmuşsunuz. Bəli, əlbəttə. O demək deyil ki, mən səhv edirəm və davam edirəm o səhvi və peşman da deyiləm. Yox, deyirlər, atalarımız gözəl sözləri var, deyir, sonraki peşmançılığı fayda verməz. Əgər bilirsənsə, o peşmançılığı verəcək sabah sənə, onu eləmə. Əgər bilirsənsə, o səhv atdım da. Əgər sən bilmirsənsə, özün qərar vermirsənsə, əsas mənə əgər özün qərar verməyi, mühüm məsələdir. Sizdə peşmanlıqdır, qorxulardır, düşünməkdir, səhv etməkdir. Bunlar insana xas olan duyğulardır və hamısı da gözəldir əslində. Bizi biz edəndir. Bir də var bizim üçün o. Küsdüyümüz, barışdığımız, sevdiyimiz, dalaşdığımız, bağlandığımız, inandığımız, güvəndiyimiz o. Bəzən də üz döndərdiyimiz o. Sizin üçün o kimdir, nədir, necədir? Mənə maraqlıdır. Gözəl sualdır. Gözəl sualdır. Ümumiyyətlə düşünürəm ki, olur ki, yenə də mən bayaq dedim sizə ki, olur gedirsən elə bir verilişə ki, orada bilmirsin nədən danışasan. Amma burada o qədər, maşallah, gözəl suallar verirsiniz.
Adam yəni hər tərəfdən səni danışdırır. Yəni adam danışır. Mən elə o mən özüməm. Çünki mən özümə məruz eləyirəm. Özümlə danışıram. Ən yaxın adam da insana özüdür. Yəni bu demək deyil ki, yəni mən özümü çox istəyirəm. Yox. Amma insan özünlə gəlir danışsın. Öz səhvlərini, öz hansı elədiyi, məsələn, işlər var qabaqda, onlar barəsində məsləhət alsın öz-özündən. Onu heç itirmisiniz, yəni özünüzü? Əlbəttə, insan itirir, amma sonra tapmışam, əlbəttə ki. İtirsən də geri tapasan. Ona görə çalışıram, özümü inkişaf elətdirim. Yəni, özümə tənqidi yanaşım. Ona sözünüz qaldı? Və hər adama arzum odur ki, özünü tapsın, onu tapsın, ona məsləhətləşsin. Minnətdaram səmiyyətinizi. Çox sağ olun. Fərqlənmək, bu bir arzudur. Bir də var, özünün fərqinə varmaq. Yəni, kimsən, nəçisən, necəsən, hansı sahədə daha faydalı ola bilərsən. Özünü tanımaq da demək olar buna. Amma buna da hər an, hər dəqiqə çatmaq olmur. Zaman lazımdır, illər lazımdır, düşünmək lazımdır. Düşündükcə, insan özünə vardıqca əslində elə kimliyini də müəyyən edir. Arslan Növrəsli ürəyinin səsinə qulaq asır və bu səs ona uğurlar gətirir. Tarı caza, cazı tara qata qata bizə dünənlə bugünü yaşadır və gələcəyə ümid bəsləməyimizə səbəb olur. Deməli, sənət, sənətkar o zaman sevilir və yadda qalır ki, həm də elə ürəyimizdən xəbər verir. Bəzən anlamadığımız, başa düşmədiyimiz hisslərin əksini, sədasını eşidirik. Görüşmək ümidi ilə.